Bu din tərəfini də deyirik, danışırıq, yaxşı, bu dində haramdır, günahdır, bunu bildik. Amma onu araşdırmadan, biz başlayaq nəsihət verməyə elə bil, xəstə gəlib həkimin yanına, onu heç bir diaqnoz qoymadan, aparata salmadan başlayır ona moizə eləməyə ki, get, nə bilim, səhər yeməyinin vaxtında yiyin, axşam düzgün yat və bunu bir analiz eləmək lazımdır, görək, bu nədir bunun dərdi. İndi biz buradan duraq danışaq, yox, haramdır, günahdır, intihar etməyin və gəl onun bir araşdıraq, görək, araşdıranda da gedir bu haralara sat çıxır axı, ona görə çoxuna sərf eləmir. Çünki yox, elə malalıya qoyur, düzgün deyil, hə, o günah da valideynidir.